Salamlarım hər birinizin hörmətli izləyicilər bu video izahımızda. Aha, natural adətlərin son 4-cü bölməsi olan natural adətlərin sadə vurquları ayrılışı ən böyük ortaq bölünən əbob, ən kiçik ortaq bölünən əköb mövzusunun izahlarına gəlin baxaq. Birinci sualla izahımıza başlayaq. Sual 1. 630 ədədi neçə müxtəlif sadə vurğu vardır? Mənə 630-u vurqulara ayrılmalı. 2-ə bölünür 315. Rəqəmlər cəmi 3-ə bölündüyünə görə 3-ə bölünür 105. 3-ə bölünür 35, 5-ə bölünür 7, 7-yə bölünür 1. Neçə müxtəlif sayda vurğu var? 1, 2, 3, 4. Doğru cavab oldu. 1, A variantı. İkinci sual. Əköb 30-54 minus əbob 30-54 fərqini tapın. Əköb 30-54 minus əbob 30-54. Vurğulara ayırmadan 30-a və 54-ə bölünəndə, məsələn, 6-dır. 6... 6-nı ortaq vurur kimi əköbün qarşısına çıxarsaq, əköb 5 ilə 9 qalar, minus 6 vurulsun, əbob 5-9 bərabər. 5 və 9 qarşılıqlı sadə ədədlər olduğuna görə əköbları bunların hasilinə, yəni 5 dəfə 9-un 45-ə bərabərdir, 6 vura 45 minus. Əboblar isə qarşılıqlı sadə ədədlərdir 1-ə bərabərdir, 6 bərabər. 6-nı ortaq vurur kimi çıxarsam 45 minus 1, 6 vura 44 bərabər 4, 264 doğru cavab olur. 2 E variantı. Üçüncü sual. Sual 3. N-in hansı qiymətlərində əköb N10 əköb N10 bərabərdir 10 bərabərliyi ödənilir. Yəni bu ədəd elə ədəd olmalıdır ki, onun bölənləri olmalıdır. Onun bölənləri nə hansılardır? 1, 2, 5, 10. Doğru cavab olur. 3 A variantı. Dördüncü sual. Əbob N10 N bərabərliyi ödənilirsə, deməli bu da onun bölənləri olmalıdır. 4 doğru cavab olur. C variantı. Sual 5. Vaqifin addımları, 5-ci sual. 80, Sabirin addımı 70-dir. Hansı ən yaxın məsafə deyirsə, onların hər ikisi tam sayda addım atar deyirsə, o zaman biz əköbdən gedəcəyik 80 və 70. Hər ikisi ona bölünür deyə onu çıxarsaq, əköb 8 və 7 qalar. 7 və 8 artıq ədədlərdir. Artıq ədədlər qarşılıqlı sadə ədədlər olduqlarına görə əköbları bunların hasilinə bərabər. Düzdürmü? 10 vuraq 56 bərabər 560 santimetr. Doğru cavab olur. 5 E variantı. 6-cı sual. A bərabər 6 vuraq 15 vuraq 21. Ədədin neçə sadə vurğu var? 6-nı yazaram 2 vuraq 3 kimi, 15-i 3 vuraq 5 kimi, 21 3 vuraq 7 kimi. Nəticə itibarilə 1, 2, 3, 2 vurulsun 3-ün kubu 5, 7. Neçə sadə vurğu var dedikdə? Yəni, ümumiyyət hamısını saymaq lazım. 1, 2, 3, 4, 5, 6. Doğru cavab olur. 6. Neçə sadə vurğu var deyir. Aha. Deməli, neçə oldu? 6 oldu. Amma arxada məsəl üçün götürübdür, deyim sizə, 2-dən 1 dənədir, 3-dən 3 dənədir, 5-dən 1 dənə, 7-dən 1 dənə. Yəni, bunların cəmi, bax, 1, 3, 4, 5, 6. Bu sadə vurğuların sayıdır. Müxtəlif deyəsəydi, hərəsindən birini götürərdim. Arxada cavab C götürüb, amma C doğru deyil. C variantının ödənməsi üçün burada müxtəlif söz olmalıydı. Ona görə mən şərtə görə A variantını qəbul edirəm. Davam edək nömrə 7-ci sual. A bərabər 6 vuraq 8 vuraq 35. 6-nı yazaram 2 vuraq 3. 8 2-nin kubu 35 3 vuraq 5 vuraq 7 kimi. İndi bax neçə müxtəlif sadə vuruq deyirsə 1 2 3 4. 4 dənə doğru cavab olur. 7 D variantı. Sual 8. A ədədi B-nin bölənləri olarsa əbob AB-ni tapın. A B-nin bölənlidirsə bax A ədədi böləndirsə, deməli bu ədəd B bölə A kimi yazılır. Əbob AB biz bilirik ki, ədədin biri digərinin böləndirsə, əbobları bölənə, əköbları isə nəyə bərabərdir? Bölünənə bərabərdir. Bizdən əbobu soruşduğuna görə doğru cavab olur 8 D variantı. A və B müxtəlif sadə ədədlərdir. Əbobları, sadə ədədlərin əbobları, qarşılıqlı sadə ədədlərin əbobları 1-ə bərabər. 9 doğru cavab olur A variantı. A ədədi B-nin bölənləri varsa, bax yenə, əköblər nəyə bərabər oldu? B-yə bərabər oldu. Doğru cavab olur 10 E variantı. A və B qarşılıqlı sadə ədədlərsə, əbobları 1-ə, əköbləri bu ədədlərin hasilinə bərabərdir. 11 C variantı. 12-ci suala baxaq. Sual 12. Nə deyilir? A və B ədədləri birdən böyük qarşılıqlı sadə ədədlərdir. Əköbləri bunların hasilinə bərabərdir. Düzdürmü? Hasilinə. Vurma. Bölək, əbobları 1-ə bərabərdir. Deməli, nəyə bərabər olacaq? A vuraq B-yə. 12 doğru cavab oldu. A variantı.
A ədədi B-nin böləndirsə, deməli biz bunu B bölü A kimi yazarıq. Baxın, birinciyə baxın. A böləndir. Ona görə A bölən sırasına gəlir, düşür. Əköbuları B-yə bərabərdir. Minus əböbuları A-ya bərabərdir. Doğru cavab olur 13 B variantı. 14, 12, 15, 20-yə bölsə qalıqda 3 alınan. Ən kiçik çox rəqəmlə natural edilən rəqəmləri cəmini tapın. Deməli, mən bunların əköb 12, 15, 20-nin əköbunu tapmalıyım. Baxın, 12 ilə 15 ilə 20-nin əköbü neçə olur? 60 olur. Bunların ikisinin əbəbi oldu 60. Hətta belə deyərəm, ən kiçik çox rəqəmlə edilir. 4-ə vuraram 60. Aha, indi 12 ilə 60-ın da əköbü 12-yə bərabər olmuş oldu. Tamamilə doğru. Əköblər oldu 60. Deyil ki, ən kiçik çox rəqəmli naturalların rəqəmlərinin cəmini tapın deyir. İndi bizdə qalıqda 3 alınır deyir. Üzərinə 3 gələrəm, edər 63, düzdürmü? Bu bir rəqəmlidir. 2-yə vursam olur 126. Mislin tapıram bu, düzdürmü? 126. Əla, ən kiçik oldu 126 rəqəmlər cəmi. 1 üstə gələk 2 plus 6 bərabər 9. Doğru cavab olur 14C variantı. Sual 15-ə baxaq. 15-ci sual. 5-i 6-yı 7-yə böldükdə qalıqda 2 alınır. Deməli, əköb 5, 6, 7. Düzdür. 5 və 6 əköbü 30-dur. 30 və 7-nin əköbü isə 210-dur. Qalıqda 2 alınırsa, üzərinə 2 gələrəm. Düzdür, oldu 212. Ədədin rəqəmləri cəmini soruşur. 2 plus 1 plus 2 bərabər 5. Doğru cavab olur 15, B variantı. 16-cı sual. Baxın, 120 və 144 hər ikisi 12-yə bölünür deyə 12-ni ortaq vuruq kimi çıxardaram. Qalacaq burada 10 ilə 12. Hətta mən burada məsələn 24 də çıxara bilərəm. 24-ü çıxarsam, burada qalacaq 5, burada qalacaq 6. Bax belə, 24 vurulsun, əbob 5, 6. 24-lər getdi. 5 və 6-nın əköbü 30-a qarşılıqlı sayılarla hasilənə bərabər olar. Əbobları 1-ə bərabər olar, bərabər 30. Doğru cavab olur, 16-D variantı. 17-ci sual, sual 17. 175 və 210. Neçəyə bölünür məsələn bunlar? 175 5-ə bölünür, qalır 35. 5-ə bölünəndə 55. 5 vurulsun, əköb 175, 35 daha doğrusu. 35, 215-ə bölsəm 42. Düzdür, bölünsün, 5 vurulsun, əbob 35, 42. Bərabər 5-lər getdi. 35 ilə 42 7-yə bölünür. 7-ni çıxarsaq bu dəfə də əköb 5 ilə 6 qalır. Bölünsün 7 vurulsun. Əbob 5, 6. 7-lər getdi. 5 və 6 qarşılıqlı sayıdır. Əköbları 30-a, əbobları 1-ə bərabərdir. Cavabımız edir 30. 17 doğru cavab oldu. C variantı. Sual 18. A natural ədədinin 3 sayda vuruğu, B natural ədədinin 8 sayda vuruğu olarsa, A vuraq B-nin neçə sayda vuruğu var? Deməli, bunlar necə olur? Belə deyim, toplanır. 3 üstə gələk. 3 üstə gələk. 8 bərabər 11. Doğru cavab olur C variantı. Niyə toplandı? A-nın 3 sayda vuruğu varsa, məsələn, A bərabər olsun 2 vuraq, 3 vuraq, 4. B-nin olsun 2 vuraq, 3 vuraq, 5. 2, 3... 8 dənədir də. 2, 2, 2, 2, 2-nin üstü 7-dən olsun. Vuraq 3-dən 1-dən olsun. 8 dənə. İndi A vuraq B hasil olacaq. 2-nin üstü 8, 3-nin üstü 2, 5-nin üstü 1. Topla 8, 10, 11. Buna görə topladıq. 19-cu sual. A-nın 5 sayədə vurğu, B-nin 9 sayədə vurğu varsa, A vuraq B-nin 14 sayədə vurğu var. 19 doğru cavab oldu. D variantı. 20-ci sual. Sual 20. 62 olan və 93 qız idman yarışının tərkibləri eyni olan komanda iştirak etdilər. Hər komandanın neçə qızı var? Deməli, birinci bunların əbobunu tapaq. Əbob 62, 93 bərabərdir. Düzdürmü? Bunlar 20 neçəyə bölünürlər? 3-ə bölünsə 31. 31-i çıxardaram. Əbobları da elə 31 olur. Çünki 31 vurulsun. Əbob 2, 3 qalır. 2, 3 qarşılıqlı sayıdır. Əbobları 1-ə bərabərdir. 31-ə 1-ə vursam 31. İndi də hər komanda neçə qız var deyir. Qızların sayı 93-dür. 90-cı bölərəm 31-ə bərabərdir. Hər komanda 3 qız vardır. 20 doğru cavab oldu. D variantı. 21-ci sual. Eyni ilə bu qaydada olan bir sualdır. 123 və 82 qız varsa, bunların əbəblarını tapsam, 123 və 82 bərabərdir. 41 edər. Düzdür mü? Neçə oğlan soruşursa, 123-ü bölərəm 41-ə bərabər 3 oğlan vardır.
21 doğru cevabı oldu. D variantı. 22-ci sual. Biri o birinin 4-də 3-ünü təşkil edir. Biri əgər, məsəl üçün, 3K-dırsa, digər 4K olsun. Bu şəkildə olsun. 2 natural ədədin əbobu, yəni əbob 3K ilə 4K bərabər 27. Bunlarda hər ikisində ortaq olan ədəd K-dır. K vurulsun. Əbob 3, 4 bərabər 27. Əbobları qarşılıqlı sadə ədədlərdir. 1-ə bərabər oldu, K bərabər oldu 27. Bu ədədlərin cəmini soruşur. 3K plus 4K bərabər 7K. 7 vurulsun 27 bərabər 9. 189. 22 doğru cavab oldu. C variantı. Sual 23. İfadələr natural ədədlər olarsa n-in ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. Yəni bu ədəd n ədədi elə ədəddir ki, həm 6-ya, həm 8-ə, həm 9-a bölünür. 6 və 8-in əcəbi biz bilirik ki, 24-dür, düzdürmü? 24 və 9-un əcəbini tapmaq üçün bunlar 3-ə bölünürlər. Yazaram əcəb 8, 3. 3 vuraq, 8 dəfə üçün 24, 72. Rəqəmləri cəmini soruşur. 7 plus 2 bərabər 9. Doğru cavab olur. 23 B variantı. 24-cü sual. Sual 24. Yenə bunların əkubunu taparıq. Əkub 12, 18, 10. Bunların əkubu 180-dir. Əkubları etdi 180. Düzdür? İndi bizdən bunların qiymətlərin rəqəmləri 180, onun da əkubu 180-dir. 1 plus 8 plus 0 bərabər 9. Doğru cavab olur. 24 B variantı. Sual 25. Bir məntəqədə müxtəlif marşrutla eyni zamanda 2 avtobus yola düşür. Birinci avtobus bu məntəqəyə hər 40 dəqiqədən bir, ikinci isə 30 dəqiqədən bir qayıdır. Hansı ən qısa müddətdə onlar hər ikisi çıxdıqları məntəqədə olarlar? Ümumiyyətlə, ən qısa sözü varsa birinci əkubdan istifadə etmək lazımdır. 30 və 40. Onu çıxarsam, 10 vuraq. Əslində cavabı bilirəm, sadəcə sizin üçün izah edirəm. 3 və 4 qarşılıqlı sadə ədədlərdir. Əkubları onların hasilinə bərabər olur. 10 vuraq 12 bərabər 120. 120 dəqiqə doğru cavab olur. 25 E variant. 26-cı sual. 50 ilə 60-ın nəyini tapmaq lazımdır? Siz bax, məsələni oxumadan deyirəm. 50 və 60-ın əkubunu tapmaq lazımdır. 5 dəfə 6 neçə eləyir? 300. Doğru cavab olur. 26 Y variantı. 27-ci sual. Əbob AB natural ədədlərdir. Cəbob ədədlərin ortaq olmayan sadə vurğuların hasildir. AB bölək C bərabər 256-dirsə, əbob AB-ni tapın. Qaydaya görə əbob AB bərabər kökün altında A vuraq B bölək C-dir. Yəni mən də bu ifadənin yerinə 256 yazsam, nəyə bərabər olar? 16-ya bərabər olmuş olur. 27 doğru cavab oldu A variantı. Sual 28. A və B ədədlərin hasili 72-min ortaq olmayan sadə vurğuların hasili 72.000, yəni C bərabər 20 olarsa, əkob AB-ni soruşur. Əkobları qaydaya görə nəyə bərabərdir? A vuraq B vuraq C-yə. Yəni, 72.000-i 20-yə vursam, 144 vuraq 13-dü 4. O da bərabər 12 vuraq 13-dü 2. Yəni, 1200-ə bərabər olmuş olur. Doğru cavab olur. 28 D variantı. 29-cu sual. Sual 29-a baxaq. Yenə A və B ədədlərin hasili 32.000-dir. Yəni 32 vuraq 13-dü 3-dür. Ortaq olmayan ədədlərin hasili isə 2 vuraq 10-dur. Əkoblarını soruşur. Əkob AB bərabərdir. Kökün altında A vuraq B vuraq C. O da bərabərdir. Kökün altında 32 vuraq 2 vuraq 13-dü 4. 32 vuraq 2 64-dür. 8 çıxır. 13-dü 2 bərabərdir. 800. Doğru cavab olur. 29 A variantı. Sual 30. 30-cu sual. Oğlan və qız 630 metr uzunluqda məsafəni. Aha. Deyir ki, addımla ölçülər. Oğlan addımı 45, qızın addımı 35 cm olarsa, hərəkətə başladıqdan sonra onların ayaqlarının istəfə yüzə düşər. Deməli, biz bunun əkubunu tapmalıyıq. Əkub 45, 35, düzdür. 5-ə bölünür. Deməli, nə qaldı? 9 ilə 7. 9 dəfə 7-nin 63. 63 vuraq 5 bərabərdir. 315. 315 santimetr. Axı, bu 630 metrdir. 630 metri də santimetrə çevirmək üçün yanına bir 2 sıfır yazırıq. Bölürük 315-ə. Bərabərdir. 200 dəfə ayaq izləri üstə düşmüş olur. Yəni, 30 doğru cavab oldu. Y variantı. 31. Sual 31. Oğlan və qız 1152 metr uzunluqdan məsafəni yenə ölçdülər, ayaq izləri. Əkoblarını taparıq. 72-64. 8-ə bölünür. 8 vurulsun. Əkob
9 ilə 8. 9 dəfə 8-in 72. Deməli 8-i vuraram 72-yə. 6, 56, 57. 576 sm. Axı bu 1152 metrdir. Santimetrə çevirib 576-ya bölərəm. O da bərabərdir. 200 dəfə üst-üstə düşər. 31 doğru cavab oldu A variantı. 32. Təkmildə də hansı doğrudur? Rəqəmlərin cəmi 9-a bölünən natural ədədlər 9-a bölünür. Bəli, qarşılıqlı sadə ədədlərin ən kiçik ortaq bölünənin əkobu onların hasilinə bərabərdir, tamamilə doğrudur. 2 ədədin ortaq bölünəni həmin ədədlərin ən kiçik ortaq bölünənə tam bölünür. 3-cüyə baxırıq indi biz. Bəli, bu da doğrudur. Bax, 2 ədədin ortaq bölünəni, məsələn, 2 və 4, 2 və 5 olsun. Bunların ortaq bölünəni 10 olsun. 10 olur da düzdür. Həmin ədədlərin ən kiçik ortaq bölünəninə, yəni əkobuna, yəni 10 eləyir bunların əkobu zaten. Tam bölünür, doğrudur. 2 tək ədədin cəmi tək ədəddir. Məsələn, 3 və 7 cəmiyyəndə tək yox, cüt ədəd alınır. Ona görə bu doğru deyil. Deməli, 1, 2, 3 B variantı doğru cavabdır. 33-cü sual, təkmillərdən hansı doğrudur? Sual 33. Rəqəmlər cəmi 3-ə bölünən ədədlər 3-ə bölünür, düzdür. Qarşılıqlı sadə ədədlərin ən böyük ortaq bölənin onların hasilinin bərabərdir. Xeyr, ən böyük ortaq bölənin 1-ə bərabərdir. Ola bilməz, bu səhvdir. 2 sadə ədədin hasili, məsələn 3 və 7 sadədir. Hasilləri 21 mürəkkəb ədəddir, doğrudur. 2 ədədin ən böyük ortaq bölənin həmin ədədin ortaq bölənininə tam bölünür. Məsəl üçün, 1, 2, 1, 3, deməli 4. Bu da doğrudur. Bəli, 33 doğru cavab oldu. A variantı. 34-cü sual. Cəmi 63, ən böyük ortaq bölənin 9 olan 2 natural ədədin ortaq olmayan sadə vurulan hasilinin ən böyük qiymətini tapın. Ortaq bölənin 9-dursa, deməli ədədlərin biri A olsun, biri B olsun, bərabər 9. A bərabər 9, x olsun, B bərabər 9, y olsun. Çünki bunların ortaq bölənləri var. Cəmləri 63 olduğuna görə bərabər edirəm 63-ə. X plus y bərabər 7-yə bərabər oldu. Hər tərəf 9-a böldük. Sadə 7-yə x və y ortaq olmayan ədədlər olduğuna görə 1 və 6 olar. 1 və 6 olar məsəl üçün. Sonra 2 və 5 olar. 3 və 4 olar. Yəni ortaq olmasınlar da bu şəkildə. Hasilinin ən böyük qiymətini tapın deyir. Ortaq olmayan sadə vurulan hasilinin ən böyük qiymətini. Deməli, bu 6, 10, 6, 10, 12. Ən böyük oldu 12. Doğru cavab oldu 36, 34. B variantı. Sual 35. En natural ədəd üçün, əbob 8-in kvadratı üstə gələk 6-in, 8-in kvadratı üstə gələk 10-in. Mən burada 2-in çıxarsam, qalacaq burada 2-in vurulsun əbob. Deməli, 4-in plus 3, 4-in plus 5. Bərabər 20. Məsələn, mən tutaq ki, yenə 1 verirəm da, elə bu 7 olur, bu 9 olur. Bunlar deməli, qarşılıqlı sadə ədədlərdə əbobları demək ki, 1-ə bərabər imiş. Əbobları 1-ə bərabər olduğuna görə, 2-in 20-yə bərabərdirsə, n bərabər 10 olacaqdır. İndi əkob, əkob. Buradan da deməli, n-i çıxarsam, n vurulsun, əkob, qaldı n plus 1, n plus 3. Bərabər, n-in yerinə nə yazaram? 10 yazaram. Əkob. 11 ilə 13 bərabər. 11-ə 13-ə vururam. 143, yanda 1-0, 1430. Doğru cavab olur. 35, C variantı. 36 artıq açıq suallardır. 7, 8, 9, 10 ədədlərini böldükdə qalıqda 2 alınan. Deməli, mən bunların əkobunu tapmalıyım. Əkob 7, 8, 9, 10. Düzdür. 7-dən 8-in əkobu 56 eləyir. 9 və 10-un əkobu isə 90 edir. Düzdür. 56 və 90-a, məsəl üçün, 2-yə bölünsə, 2-yə çıxartsam, 2-nə ortaq vurur kimi əkob qalır burada 28, 45. Qarşılıqlı sadə ədədlərdir. 2 vurulsun, hasillərinə bərabər olur. Gəlin, 2 vuraq, 28 vuraq, 45. 45-ə bərabər olmuş olur. 45-i 2-yə vuraram, 90 vuraq, 28. 90-ı da vuraram 28-ə, 2520 almış olaram. Qalıqda 2 alınırsa, üzərinə də 2 gəlsəm, 2520-nin üzərinə 2 gəlsəm, 2522. Bu ədədi tapın deyir, doğru cavab oldu, 2522. Nömrə 37. 37-ci suala baxaq. 7, 8, 9, 10 ədəd, 37-də A, B natural ədədlər üçün A bərabər 3B. Deməli, əkob, A-nın yerinə 3B, B yazsam, bərabər 21. Buradan B çıxdı, qaldı əkob 3 və 1.
bərabər 21. 3-dən 1 nə çox belə 3-dür. 3 vuraq B bərabər 21, B bərabər 7. O zaman A da bərabər 3 vuraq 7 bərabərdir 21. Bunların cəmini soruşur. Biri 21, biri 7. Cəmləsə 28. Doğru cavab oldu 28. Nömrə 38. Nömrə 38. A və B natural ədədləri üçün A bərabər 7B. Əkub 38-də. Əkub A'nın yerini nə yazarıq? 7B. B bərabərdir 28 isə B'ni çıxartdım. B'ni çıxardığından sonra burada nə qalır? 7 və 1 qalır B'ni çıxartdıqda. B vurulsun 7 bərabər 28, B bərabər 4. O zaman A da bərabər 7 vur 4 bərabər 28. A minus B fərqini soruşur. 28 minus 4 bərabərdir 24. Doğru cavabı oldu 24. Sual 39. Əbu Babi 6'ya bərabərdir. Hasilləri 180 olarsa A plus B cəmini tapın. Əgər Əbu Babi 6'ya bərabərdirsə, A bərabər, burada nə yazıram? 6 qız, B bərabər 6 qırıq. Yəni, ortaq vuruqları 6'dır. Bunların hasilləri 6 qız vuraq 6 qırıq bərabərdir 180. Bu zaman 2 qız vuraq qırıq bərabərdir 180, 36'ya bölsəm 5. Hasilləri 5'ə bərabər olan və ortaq vuruqları olmayan ədədlər 1 və 5'dir. Başqa ola bilməz. O zaman 6'nı vuraram 1'ə 6. 6'nı vuraram 5'e 30. Deməli, bu 30 ve 6'ymış. Düzdür. Bunların cəmi de olacaq. 30 plus 6 bərabərdir. 36. Doğru cavab oldu. 36. Nömrə 40. M ədəd üçün, natural M ədəd üçün, baxın, əbob 2M minus 1, 2M plus 1. Məsələn, M-ə mən 2 versəm, bu olur məsələn, 3 bu olur 5. Deməli, qarşılıqlı sadə ədədlərdir də bunlar. Əbobları nəyə bərabər olmalıdır? 1-ə bərabər olmalıdır. Yəni 4m 7 bərabər 1, m bərabər 2 oldu. M 2 oldusa, əkob gətirib qiyməti yerinə yazaq. 12 2-yə vurarıq 26. Bax bunu yerinə 2 yazırıq. 26-dan 2 çıxaram 24. 34. O da bərabərdir. Neçə olacaq? Bunların əkobu 32 daha doğrusu. 32 isə 96. Doğru cavabı oldu 96. Sual 41. Deməli, mən buradan N-i çıxarsam birinci halda. Bax, buradan N-i çıxarsam. Qalacaq əbob. Əbob. 2N plus 1. 2N plus 3. Bərabərdir. N kvadrat minus 5 plus 9. Deməli, bax, buranı artıq silirəm. Demək ki, burada nə görürük? Görürük ki, bax, bu qarşılıqlı sadə ədədlərdir. N kvadratı minus 6N plus 9 bərabər 0 bir tərəfə keçirdim. N minus 3'ün mötəzə kvadratı bərabər 0, N bərabər 3. O zaman yerinə qoysam, əkob, bak, bunun yerinə 3 yazıram. 5, 8 bərabər 40. Doğru cavab oldu 40. 42-ci sual. Sual 42. N plus N cəmi 56'ya bərabərdir. Əkob, M'in 105 şərtlərinə ödəyən N və N natural ədədlərinin kiçiyini tapın. Əkob, M, N bərabər 105 və N plus N cəmi də 56'ya bərabərdir. 105-i biz belə yaza bilərikmi? Deməli, 3 vurulsun 35 vuraq 3 kimi yaza bilərik. Düzdür. Bu zaman buradan nə alırıq? Buradan alırıq ki, 3 dəfə 5-in 15 ya da ki 5 dəfə 7-in 35, 35 və 21 ala bilər ki, elə etməliyik ki, bu ədədlərin cəmləri 56-ya bərabər olsun. İndi deyək ki, N və N natural ədədlərin kiçiyini tapın. 35 və 21 ola bilər. Ən kiçiyi də oldu 21. Doğru cavab oldu 21. 43-cü sual. 2 artıq tut ədədinin əkob və əbobunun cəmi. Artıq tut ədədlərin əkobları 1x-dir, 1x plus 2-dir. Əkobları onların hasilinin yarısına, əbobları isə 2-yə bərabərdir. Onların cəmi 222-yə bərabərdirsə, x vurulsun x plus 2 bərabərdir. 220-ni 2-yə bölsəm 440. X-də bərabərdir. Məsələn, 20 almış olarak. Onlardan ən kiçiyini soruşur. Mən seçmə üsulu ilə yazdım. Doğru cavab oldu 20. Çünki 20-ni 22-yə vuranda 440 almış oluruq. Sonra 44-cü suala baxaq. Yenə eyni qaydada əkobları artıq tut ədədlərdir. Yəni 1x-də 1x plus 2 bölünsün ki, digəri əbobları 2-yə bərabərdir. Yəni əkobları o ədədlərin hasilinin yarısına əbobları 2-yə bərabərdir. Bərabərdir 422. X vurulsun x plus 2 bərabərdir. Deməli 422-ni 2-yə vuraram 840. X-də bərabərdir. Deməli alarıq neçə? Onlardan ən böyüyünü tapın deyil.
28, 28, çünki 28 və 30-un üçün 30-un hasili 840 eləyir. X bərabər 28. 28 isə böyük olacaq. Böyük olacaq 30. 28-in üzərinə 2 gəldi. Doğru cavab oldu 30. Sual 45. A və B natural ədədlər üçün A-nın B-yə olan nisbəti 4-də 3-dürsə, A bərabərdir 3K, B bərabər 4K yaza bilərik. Əkobları bu ədədlərin hasilinə bərabər olacaq. Əbobları isə ortaq nə var bunlarda? K-ya bərabər olacaq. Bərabər 104. Buradan 13K bərabərdir 104, K bərabər 8. K bərabər 8 isə A ədədimiz 24, B ədədimiz 32 olur. B minus A fərqini soruşur. Bərabər 32-dən 24 çıxsa 8. Doğru cavab oldu 45-8. Sual 46 eyni ilə bu qaydada A bərabərdir 2K, B bərabərdir 5K olsun. Əkobları bunların hasilinə bərabər olur 10K. Əbobları isə ortaq vurub burada K-dan da K-ya bərabər olur. Bərabər 54. Bundan 9K bərabər 54, K bərabər 6. A üstə gələk B cəmini soruşur. Bu A plus B cəmi 7K-dır. 7-ni də 6-ya vurarıq 42. Doğru cavab oldu 46-cı cavabı 42. Sonra devam edək. 47-ci sual. Ədədin sadə vurğularının sayını tapın. Sual 47. M bərabərdir 57-nin kvadratı üstə gələk 38-in kvadratı. Bunu belə yaza bilərəm. 19-un kvadratı vuraq 3-ün kvadratı üstə gələk. 19-un kvadratı vuraq 2-nin kvadratı. 19-un kvadratını mərtəcə xarına çıxarsam 9 üstə gələk 4 qalır da bunlar. Bərabər 13-ün üstü 1 vuraq 19-un üstü 2. Sadə vurğuların sayı 1-i 1, 1-i burada 2-si burada. Neçə dənə oldu? 3 dənə. 47-nin cavabı oldu 3. Bax belə. Nömrə 48. Artıl natural ədədlərdir. Artıl natural ədədlərin əkobları onların hasilinə, əbobları isə 1-ə bərabərdir. 2 bərabər 58. 3AB bərabər 60. AB bərabər 20. Bizdən elə bu hasilin qiymətini soruşur. Doğru cavab oldu 20. Davam edək 49-cu sual. Yenə artıl ədədlərdir. Artıl ədədlərin əkobları bu ədədlərin hasilinə bərabərdir. Əbobları 1-ə bərabərdir. 5 dəfə 1-in 5 bərabər 79. Buradan 2AB bərabər 84, AB bərabər 42. AB hasilini soruşur, doğru cavab oldu 42. 50-ci sual. A və B ədədlərin ortaq olmayan sadə vurğuların hasili 15-ə bərabərdir. Əbobları əgər AB 30-a bərabərdirsə, A bərabər 32, B bərabər də 32-40 yaza bilərik. İndi ki, hasillər bizsə nədir? Bax, bu ikisindən Y-dir, ortaq olmayan. Yəni, ikisindən Y-in hasili 15-dirsə, bu ya 15 vuraq 1-dir, ya da 3 vuraq 5-dir. Cəmin ən böyük qiymətini soruşur deyə mən ən böyük ədədlər götürməliyəm. 30-u 15-ə vuraram, ikisini yenə 15 yazsam. A bərabər 450, 30-u 1-ə vuraram 30. Cəmin ən böyük qiyməti 450 plus 30 bərabər 480. Doğru cavabı oldu 480. 51-ci sual. Sual 51. Deyir ki, A-nın B-yə olan nisbəti 3-ün 4-ə olan nisbətidirsə A bərabər 3K, B bərabər 4K yazarıq. Əkobları bu ədədlərin hasilinə bərabərdir. Düzdür mü? K-nı çıxardandan sonra, yəni ortaq birini götürməliyik də. Minus, əbobları sadəcə ortaq nə var? K-ya bərabərdir. 88. Buradan 11K bərabər 88, K bərabər 8. AB cəmi neçəyə bərabərdir? A plus B cəmi 7K-dır. 7 vuraq 8 bərabər 56. Doğru cavabı oldu 56. Bax belə. Sonra 52-ci sual. M bərabər 2-in. M bərabərdir 2-in. Sonra 2 vurulsun. Əkobun üzərində 2-in. 3-ün üstündə 2-in. M-in yerini 2-in yazıram. Minus 3 vurulsun. Əbo 2 üstü 2-in. 3-ün üstü N. Bərabər 33. Olarsa M plus N cəmini tapın. Əkoblarına baxaq. Əkoblarını, bunları elə bir yazaram ki, bunu yazaram 9-un üstü N. Bunu da yazaram 4-ün üstü N. Bax belə. Əkobları olacaq 2 vuraq. 2 və 9-un yəni ortaq tapmaq. 9 dəfə 2-nin 18-in minus. Əbobları 1-dir. Bunlar qarşılıqlı sadə ədədlərdir. 3 vuraq 1 bərabər 33. 2 vuraq 18-in. 9-u 2-yə vurdum da 18. Bərabər 36. 18-in üstü N bərabər. 18-in üstü 1. N bərabər 1 oldu. N 1-dirsə onda N bərabər 2 vuraq 1 bərabər 2 olacaq. Bizdən M üstə gələk N cəmini soruşur. 2 plus 1 bərabərdir 3. Doğru cavab olmuş oldu 3.
53-cü sual. Sual 53. N bərabər 2-dir. Deməli 3 vurulsun. Əkub 3-ün üstündə 2, 3-ün üstündə 2, birbaşa yazıram 5-in üstü M. Minus 2 vurulsun. Əbob 3-ün üstündə M. 3-ün üstü M, 5-in üstündə 2. Bərabər 133, düzdür. İndi bunu yazaram ki 9-un üstündə M. Düzdürmü? Bunu yazaram ki 25-in üstündə M. Bərabər 133 kimi. Əkubları 9 dəfə 5-in 45. 3 vurulsun 45-in üstə M. Minus. Əbobları 1-ə bərabər. Minus 2 bərabər. 133. 133-ün üzərinə 2 gələrəm. 135. O zaman 45-in üstə M bərabər. 3-ə bölərəm 45. M bərabər 1. M 1-dirsə, axı N-də bərabər 2 vuraq 1 bərabər olur 2. Yenə bunların cəmini soruşur. Cəm olacaq 3. Doğru cavab oldu 3. Nömrə 54. 54. Əbob M-in bərabər 108. M-i də verir, N-i də verir. Deməli, M bərabər 2-in üstü 2 vuraq, 3-ün üstü K vuraq, 3-ün üstü 2. N bərabərdir. 12 üstü K yazaram ki, 4-ün üstü K vuraq, 3-ün üstü K. Yəni, 2-in üstü 2K vuraq, 3-ün üstü K kimi. Bunların əboblar deyəndə mən ortaqları seçməliyəm. Ortaqlar 3-ün üstü K-dır, hər ikisində var. 3-ün üstü K. Bir də 2-in üstü 2 var hər ikisində. Yəni 2-in üstü 2 bərabər 108. 3-ün üstü K bərabər 108-i 4-ə bölsəm 27, 3-ün kubu. K bərabər 3 alırıq. K 3 isə M-i tapın deyir. Gətirib yerinə qoyaram. M bərabər 4 vuraq 3-ün üstündə K-nın yerinə 3 üstə gələk 2. Yəni 3-ün üstü 5 vuraq 4. O da bərabərdir. 3-ün üstü hesablasaq 972. Bax belə. Doğru cavabı oldu 972. Nömrə 55. Nömrə 55. Əbob M-in bərabər 162. M bərabər 2 vuraq 3-ün üstü K vuraq 3, 3-ün üstü 1. N də bərabər yenə 12-ün üstü K. Mən bunu yazaram ki 2-in üstü 2K vuraq 3-ün üstü K kimi. M-i tapın deyir bu dəfə də bizə yenə. Ortaqları seçməliyəm də əbobda. Hər birində bir dənə 2 var. 2. Sonra hər birində 3-ün üstü K var. Bərabər 162. 3-ün üstü K bərabər 162-nin 2-yə böləndə 81. 81 də 3-ün üstü 4-dür. Deməli K oldu 4. M-i soruşursa M bərabər 2 vuraq 3-ün üstü 4 plus 1. 3-ün üstü 5 vuraq 2. O da bərabərdir. 486. Bax belə. Çünki 3-ün üstü 4 81-dir. 81-i 3-ə vuranda 243. 243-ü də 2-yə vuranda 486 almış oluruq. Cavabımız oldu 486. Nömrə 56-ya baxaq. Uyğunluğu müəyyən edin. Əbobları əgər bunlar, indi bir diqqətlə baxaq. 20-yə bərabərdirsə, deməli M və N ədədləri həmişə 4-ə bölünür. Çünki 20 4-ə bölünür. M və N ədədləri hətta deyə bilərəm ki, 10-a da bölünür. Çünki 20 10-a bölünür. Biri oldu A variantı ilə D variantı. İndi 2-yi müəyyən eləyək. 7-dirsə, M və N ədədləri qarşılıqlı sadə ədədlər ola bilər. 1 və 7 kimi, məsəl üçün. 2 uyğun C variantı. 2 fərqli natural M ədədi və yaxud da N ədədi 2 fərqli natural qiymət ala bilər. Yəni, eyni ola bilməz. E variantı. 15-dirsə, deməli, 3-ə bölünəcək. Doğru cavabı oldu. Bu da B variantı. Nömrə 57-dir. 18-dirsə, M ədədləri 2-yə bölünür. 1-ə B variantı. M ədədləri həmişə 6-ya bölünür. D variantı. 1, B, D. 2-ci 11-dirsə, M ədədləri 2 fərqli qiymət ala bilər. 1 və 11. 1 və 11 kimi. Oldu E variantı. Sonra qarşılıqlı sadə ədədlər də ola bilər. C variantı. 45-dirsə, deməli 15-ə bölünəcək. Bu da olsun A variantı. Nömrə 58. Əbobları. Nömrə 58-ə baxaq. Deyir ki, əbob AB 6-dır. Əbob 6 uyğunluğu müəyyəndir. C bərabər 4-dürsə, qaydaya görə əbob AB bərabərdir. Kökün altında AB bölək C. Əboblar nəyə bərabər? 6-ya bərabər. Kökün altında A vuraq B bölək C-ni yenə 4 yazaram. 36 bərabərdir. A vuraq B bölək 4. AB hasili 144-də bərabər olmuş oldu. 1-ə uyğun gəldi B variantı. İndi, əbobları 6-dırsə, hasilləri 144-dürsə, düzdür. Əbob AB düstur, belə bir düstur var idi. Əbob vuraq, əkub, tabi də AB-ləni yazmıram. A vuraq B. Əbobları 6-dır.
Əçoblarını bilmirəm. Hasillər 144-sə, onda əçobları 144-ü 6-ya böləndə 24. Deməli, 1-ə B və C variantı uyğun gəlmiş oldu. İkinci sual. Əbəb AB 4-dürsə, 4 bərabər kökün altında A vuraq B bölək 4. 16 bərabər AB bölək 4. AB bərabərdir 64. Deməli, 2-yə uyğun gəldi A variantı. Sonra, başqa varmı? Əçobunu tapa bilərəm də bunun. Əbəbi oldu neçə? 4. Əçobu bilmirəm. Hasilləri 64. O zaman əçob da bərabər 64, 4-də bölsəm, əbəblər 4-dür, hasilləri 64-dür, 16. Amma bu, baxıram ki, yoxdur. Yoxdur, yəni ancaq A variantı uyğun gəlir. Olsun. İndi keçək üçüncüyə. Əbəblər 8-dir. Bax, bunun yerinə 8 yazıram. Bunun yerinə 64 olur. 64-ü 4-də vursam, 6, 256. 256-ya bərabərdir. Düzdür. Həm də A bölək B, AB bölək C nəyə bərabər oldu? 64-də bərabər oldu ki, bunu almışıq. E variantı. İndi əçobunu tapaq. 256 vurulsun. Əçob bərabər, əbəbləri 8 vurulsun. Əçob bərabər 256. Əçob da bərabərdir 32. D variantı. Həm E variantı, həm D variantı uyğun gəlmiş oldu. Davam edək. Növbəti 59-cu sual. Əbəb AB 5-ə bərabərdir. Yəni, yenə, baxın, bunu düzəldirəm, 5 edirəm. C-nin yerinə 5 yazıram. Düzdür. Buradan olacaq 25 AB bərabərdir. B, AB bölək 5. Bu zamanda AB-ni tapmaq üçün 25-i 5-ə vursam, 125. Deməli, 1-ə oldu, uyğun gəldi B variantı. Əçobunu tapsam, deməli, əbobları 5 vuraq. Əçob bərabərdir 125, əçobları da 25. Əçob da bərabər 25. Doğru cavab olur. 1-ə 58-də 1-ə B və C variantı. İkinciyə, əbob 10-dur. Bax, bunun yerinə 10 yazıram. 10-un kvadratı 100, 100-ü 5-ə vuranda 500. AB hasili 500-ə bərabər oldu. A variantı, əçobu tapsam, 5 əbobları 10 vuraq əçob bərabərdir 500. Əçobları da 50-yə bərabər olacaq, amma ki, bu cavab yoxdur. Olsun, təkcə A variantı deməli uyğun gəldi. Üçüncüyə baxıram, üçüncü halına. Əbobun yerinə 15 yazıram. 15-in kvadratı 225-dir, yəni AB bölünsün C 225-dir. E variantı. 225-i 5-ə vuraram. AB-ni tapmaq üçün 225 vuraq 5. Bunu da əçoba bölsəm, 3, o da bərabər 75. Əçoblar da 75 olmuş oldu. D variantı. Bax, belə maraqlıydı. 60-cı sual. A ədədi B-nin bölən olarsa, deməli B bölək. A ədədi, bax, birinci adı A bölən olub. Ona görə A bölən yerində yazılmalıdır mütləq. Əçobları bunların birinci də B-yə bərabərdir. Əbobları isə A-yə bərabər. Birinci oldu B bölək A. Bir D variantı. İkinciyə baxaq. Əçobları B-yə, əbobları A-yə, B minusa. İkiyə C variantı. Üçüncü də əçobları B-yə bərabərdir. Əbobları isə əbəbləri A-ya bərabərdir. B plus A. Üçü də uyğun gəldi. B variantı. Deyil, deyil, deyil. Bax, belə. 61-ci sual. Sual 61. Deyir ki, C ədədə A və B natural ədədlərin ortaq olmayan sadə vurğuların hasilidir. Uyğunluğu müəyyəndir. Əçoblarını tapmaq üçün, bax, 2, 3, elə deyir, hasillərinə bərabər olsun. Nə zaman hasillərinə? Bax, AB-yə bərabər olubsa, əçobları. Deməli, bunlar qarşılıqlı sadə ədədlərdir. Baxın, 2, 7, 5, 11. Deməli, buna A variantı uyğun gələcək. Çünki qarşılıqlı sadə ədədlərdir. Sonra, əbəblər da həm də qarşılıqlı sadə ədədlər olduğuna görə 1-ə bərabər olacaq. Deməli, 61-in ikincisi oldu A və B. A getdi, B getdi. Sonra, ortaq olmayan sadə vuruq. 2 ortaqdır, 2 ortaqdır, 3 ortaqdır, 3 ortaqdır. 2-ni 5-ə vuranda 10 olacaq. Bu nə oldu? D variantı. Birinci oldu D variantı. Sonra, üçüncüyə baxıram. 2 ortaqdır, 2, 3, 3, 5 ortaqdır. Deməli, C olacaq. İndi 61-in üçüncüsünə baxıram. Burada B verib. Burada ortaq bir dənə 7 qaldı. 7 qaldı. Düzdür. Və əbəblər də hər birində ortaq olan hansı da A. A-ya bərabər olan oldu E variantı. Bax, belə. Nömrə 62. A və B qarşılıqlı sadə ədədlərdirsə, əçobları onların hasilinə bərabərdir. 1-ə C variantı. Əbəbləri 1-ə bərabərdir. 1-ə C və D variantı. Sonra A ədədi B-nin böləndir. Deməli, B bölək A kimi yazılmalıdır da bu. Düzdür. B bölək A kimi yazılmalıdırsa, onda bunların əçobu B-yə bərabərdir. Əbobları A-yə bərabərdir. 2 oldu A variantı. Yəni, başqası yoxdur. Üçüncüyə baxıram. A ədədi B-nin böləndirsə,
B-nin bölünəndir. Onda A bölünsün B kimi yazılacaq. Bunların əkobları A-ya bərabərdir. Vəsio. Bu qədər. 1-ə də oldu B variant. Deməli 1B, 2, 1CD, 2A, 3-cü B. 63-cü sual. Əkob AB A-ya bərabər olubsa, A-ya bərabər olubsa, əbobları daha doğrusu A-ya bərabər olubsa, deməli A ədədi B-yə bölünür. 1-ə uyğun gəldi D variantı. 1-ə D. Onda əkoblar da B-yə bərabər olacaq. 1-ə D və B variantı uyğun gəldi. Bir dəqiqə. Bir də diqqətlə baxaq. Görə səhv olmasın. A-ya bərabər olubsa əbobları. Deməli A ədədi daha kiçirətdir də. A ədədi B-yə deməli bölünür. A ədədi B-yə bölünür. Yox, bölünmür. Bölünür deyirəm. Olmaz. Deməli mən götürməliyəm bunu. Əkoblar B-yə bərabər olmalıdır. Bir də B variantı. 2-yə. Əgər hasilənə bərabər olubsa, deməli qarşılıqlı sadə ədədlərdir. A variantı uyğun gəlir. Əbobları da 1-ə bərabər olacaq. 2-yə A və C variantı. 63-cü sualda. 3-cüdə. Əkobları əgər A-ya bərabər olubsa, deməli A ədədi B-yə bölünür. 3-cüyə də D variantı uyğun gəlmiş olacaq. Sual 64. Uyğunluğu müəyyən edin. Deməli. 64-də. Uyğunluğu müəyyən edək. 1-ci baxaq. Bu ədədlərin deyir, cəmi 44-ə bərabərdir. İndi birincidə, əbob N-i çıxarsam buradan, qaldı burada əbob, əbob, N plus 1, N plus 2 bərabər 4. Düzdür, bunlar qarşılıqlı sadə ədədlərdir, N bərabər 4 oldu. N 4-dürsə, 16-nın 4-də vursam 20, 16-nın üzərinə 8 gəlsəm 24, cəmi 44. Bir də B variantı. Bir də B variantı. Sonra görək, başqa variant var mı? Sonra ikinciyə baxırıq. Əbob yenə. N-i çıxarsam əbob ikincidə. N üstə gələk 7, N üstə gələk 8 bərabər 2. Qarşılıqlı sadə ədədlərdir. N bərabər 2. N 2-yə bərabərdirsə, onda deməli ədədlərimiz 4 üstə gələk 14 bərabər 18, 4 üstə gələk 16 bərabər 20. Ədədlərim 18 və 20 imiş. O zaman nə götürə bilərik? Bu ədədlərin əkobu... Bu ədədlərin cəmi 45-dir. Bu ədədlərin əkobu 14-də bölünür. Əkobları 360-dır. Yox. 90 ola bilməz. 180-dir. Baxaq, başqa var mı? Bu ədədlərin əkobu 9-a bölünür. Bəli, əkob 9-a bölünəcək. Çünki əkobları 180-də, 189-a bölünəndə 20. 2 oldu A variantı. Üçüncüyə baxaq. Yenə. N-i çıxarsam buradan N bərabər 3 olur. Çünki qarşılıqlı sadə ədədlər qalır. 9 üstə gələk 12 bərabər 21. 9 üstə gələk 15 bərabər 24. 21 və 24-dür. O zaman yazaram ki, bu ədədlərin cəmi 45-dir. D variantı. Əkoblarda 14-də bölünür. Bəli, çünki hər birində əkoblarını hesablasaq 7-ni çıxararam. Bu da qaldı 3, bu da qaldı. Daha doğrusu, əkobları 21 və 24 deyil. 3-ü çıxardaram. 7 və 8 düzdür. Olacaq 3 vuraq, 7 vuraq, 8. 14-də bölünürmü bu? Çünki 8 yazarım 2 vuraq 4 kimi. Burada 14 hasili var. 14-də bölünür. Oldu D və Y variant. 3-cü oldu D, Y. 65-ci sual. Son sualımız hələ ki. Uyğunluğu müəyyən edin. Eyni bu qayda ilə olan misaldır. Son sualımızdır. Əbob, deməli burada N bərabər 3 oldu. N 3-üsə 9-18, ədədlərin biri 21, deməli 18-9-27, 21 və 27 cəmlərinə baxaram. Deməli bu ədədlərin cəmi 12-ə bölünür. Cəmləri 48-48-12-ə bölünür. A variantı 1-də, 1-də hansı ola bilər? Bu ədədlərin əkobu 189-a bölünəcək. Bəli, A variantı C variantı. Sonra, burada N bərabər 2 olacaq. N bərabər 2-dirsə, 4-ün üstünə 6 gəlsəm 10, 4-ün üstünə 8 gəlsəm 18. 10 və 18-dirsə, əkobları neçəyə böl? 5-ə bölünür. Əkobunu tapmaq üçün 2 vurulsun. Əkob, baxın, 5, 9. 2 vuraq, 5 vuraq, 9. 5-ə bölünürmü? Bölünür. 2 oldu Y variantı. 3-cüyə baxaq. Əbob, N bərabər 4 olur. 16, 16. 32, 16, 20, 36. 4-ü çıxarsam, deməli, bu ədədlərin cəmi 68-ə bərabərdir. D variantı. 3-ə də uyğun oldu D variantı.